Rusya Alexey Navalny'e terörçü dedi. Rusya muhalefetinin lideri, artık lideri, Alexey Navalny ve əqidədaşları terörçü, ekstremist fəaliyyətlə məşğul olan təşkilatlar, fiziki şəxslər siyahısına salınıb. Müvafiq qeyd maliyyə monitoring üzrə federal xidmətin reyestrinə əlavə edilib. Rusiya qanunvericiliyinə əsasən banklar bu siyahıya daxil olan şəxslərin vəsaitlərini dondurur və xidmətlərini dayandırır. Qeyd edək ki, 45 yaşlı siyasətçi bir ildən çoxdur ki, həbsdədir. Alexey Navalny haqqında biz də danışanda, mən də danışanda bir neçə ay bundan əvvəl Navalny'nin çox böyük bir güc olduğunu, bir araşdırma, möhtəşəm bir araşdırma qrupunu yaratdığını və Rusiyanı silkələdiyini, Putinə problem yaradacağını deyəndə bəzi siyasətçilərimiz çox rahatlıqla söylüyordu ki, Navalny heç kimdir. Heç kim olan Navalny bugün dünyanın Welt jurnalının qapağında Putin'in qorxduğu şəxs kimi xarakterizə olunur. Bugün dünyada Putin'in qarşısında duran əsas şəxs kimi xarakterizə olunur. Bugün Putinə əvəz edici kimi xarakterizə olunur. Putin də hər gün bunu biraz daha dərinləşdirir və sıradan bir jurnalist, sıradan bir siyasətçi olan Navalny artıq Putin'in gələcəyidir, əziz tamaşaçılar.